Salam əziz dinləyicilər, xoş gördük hər birinizi. Bugün mən sizə xurmanın insan orqanizminə olan faydalarından danışacağım. Odur ki, videonu axıra qədər dinləməyi, bəyənməyi və paylaşmağı unutmayın. Bilindiyi kimi, xurma növlərinin hər biri insan orqanizminin sağlamlığı üçün çox xeyirlidir. Onun tərkibində olan bir çox mikro elementlər ən çətin xəstəliklərin, o cümlədən xərçəngin müalicəsində müsbət rol oynayır. Bəs xurmanın min dərdə dərman olduğunu bilirsinizmi? Xurma baş nahiyəmizdən başlamaqla bədən bədənimizin bir çox orqanına gözlə görüləcək qədər təsir edir. İmmun sistemini gücləndirir, sinir sisteminə xoş təsir göstərir, stres, depressiya və yuxusuzluqla mübarizədə kömək edir. Bağırsaq pozuntusunu aradan qaldırır, iltihaba meyilli dəri problemləri ilə də mübarizə aparır. Bundan əlavə, mütəxəssislərin rəyinə görə xurma həzmi yaxşılaşdırır və təzyiqi normallaşdırır. Hipertoniyanın yaranmasının qarşısını alır və həmçinin aterosklerozun profilaktikası üçün çox xeyirli sayılır. Kalori dəyərinə gəldikdə 100 qram məhsulda 62 kalori vardır. Xurma ürək üçün ən xeyirli olan bitki şəkəri ilə zəngindir. Məhz bitki şəkəri məhsulu xurmanı bu qədər qidalı edir. Həkimlər bu meyvəni şəkər xəstələrinə məsləhət görmürlər. Xurmanın insan orqanizminə böyük xeyri var. Xurmada olan fosfor beynin ehtiyaclarını qarşılayır, yorğunluğu aradan qaldırır. Xurmanın təsirli olduğu bir başqa sahə də sinir sistemidir. Xurmanın sakitləşdirici bir xüsusiyyəti vardır. Xurmada eyni zamanda B1 və B2 vitaminləri var. Bunlar da zehni və sinir sistemini sakitləşdirir. Həmçinin öskürəyin ən yaxşı dərmanıdır. Meyvə olaraq ən yaxşı sinə dərmanı xurmadır. Xurma bəlğəmə, nəfəs borusuna və öskürəyə qarşı istifadə olunur. Xurma qan damarlarını yumşaldır və damar sərtliyinin qarşısını alır. Ayrıca qanı təmizləyir və təzyiqi də nizamlayır. Həmçinin xolesterolun qənimidir. Kofe və yağ qandakı xolesterolun yüksəlməsinə səbəb olur. Ərəblər bol miqdarda kofe içirlər və araşdırmalarda ərəblərdə bu xəstəlikdən əsər olmadığı ortaya çıxmışdır. Bunun səbəbini araşdıran mütəxəssislər ərəblərin kofe və digər içkilərin yanında mütləq xurma yediklərini də öyrənmişlər. Bundan başqa xurma böyrək daşlarını əridir. Xurma böyrəklərin yuyunmasına yardım göstərir. Onların daha yaxşı işləməsini təmin edir. Böyrək iltihabına şəfa verir. Xurmanın suyu böyrək daşlarının parçalanmasında çox faydalıdır. 6-7 ədəd xurma parçalanaraq bir stəkan suya qoyulandan bir neçə saat sonra süzülər və isidilərək gündə 2 dəfə içilər. Bu 15 gün edilsə böyrək daşlarını yox edər. Mütəxəssislər xurmanın ac qarına yeyilməsini məsləhət görürlər. Həmçinin qabıqlarında və tumunda da bol miqdarda vitamin olduğunu söyləyirlər. Toxumunun da sovrulmasını tövsiyə edirlər. A vitamini ehtiva edən xurma gözləri qüvvətlənir. Xurma xüsusilə gecə körlüğü və digər göz xəstəliklərinin qarşısını alır. Xurma göz sinirlərini gücləndirmək xassəsinə malikdir. Mədə və bağırsaqlar üçün də xurma çox xeyirlidir. Adam ishal olduğu və ya qustuğu zaman bədən çoxlu miqdarda su, duz, kalium, natrium və qlukoza itirir. Xurmada isə bu maddələrdən bol miqdarda var. Belə vəziyyətlərdə xurma suyu hazırlanır və qəbul edilir. Qarında olan parazitlər üçün də xurma faydalıdır. İmam Əli əleyhissalam buyurur ki, kim hər gün səhər ac qarına 7 xurma yesə, qarnındakı mikrobları öldürər. Uşaqlı qadınların südünün çoxalması üçün də xurma faydalıdır. Xurma süd hormonlarını hərəkətə gətirir və südün çoxalmasını təmin edir. Odur ki, xurmadan bol-bol istifadə eləyin ki, sağlamlığınızı qorumuş olasınız.